Hər vaxtınız xeyir olsun, hörmətli CBC Sport tamaşaçıları. Sadəcə 46-cı UEFA Super Kuboku maçında Şimali İrlandiyanın paytaxtı Belfast'ın Windsor Park Arenasında keçiriləcək bu qarşılaşmada bir növ yeni mövsümün başlanacağını simboliz edən bu qarşılaşmada İngiltərənin Chelsea və İspanyanın Villarreal komandaları üzrə gəlirlər. UEFA Çempionlar Ligasının qalibi Chelsea bugün nominal ev sahibi qismindədir və onun rəqibi isə ötən mövsüm İspanya La Ligasında 7-ci olan amma Avropa Ligasını qələbələ bitirən Villarreal komandasıdır. Start səslənir və beləcə Chelsea-Villarreal maçı start götürdü. Ara ötürməsi Alonso'ya, qapı qarşı gələn top. Və top meydandan çıxarır Pedrosa. Daha bir təhlükə yaşanır, Villarreal'ın qapısı qarşı dəqiqə. Ziyech ötürmə gəlir qapı qarşısına və qapıcı əl oynadı. Təhlükəli bir vəziyyət Timo Werner. Yəni belə bir vəziyyətdə topu qapıya göndərdi, amma qapıcı Sergio Asenjo zərbənin qarşısını alır. Çıxmağa çalışır, Moran itirir topu, Kante qapıya baxır, zərbə indirir. Dəqiq deyil, top az fərqlə qapının aralı keçir. Qola Kantenin zərbəsi təhlükəlidir, amma dəqiq deyil. Azacıq dəqiqlik çatmadı, bir daha baxır Efsonun təkrarına. Havertz, Havertz çatan kimi cərmə meydançası ötürmə və gol! 27-ci dəqiqə Hakim Ziyech. Chelsea hesab açır. 1-0 Chelsea Super Kubok maçında hesab dönə keçir. Növbəti hücum Pino. Qapıya zərbə. Qapçı ilk real gol imkanı Villarreal üçün hücum davam edir. Moreno qapı qarşısına gələn top. Çalova. Ziyech götürmə, qapıya zərbə. Az qala ikinci topu vuracaqdı Chelsea qapçı. Yaxşı oynayır bu episodda küncdən zərbə deyir hakim. Asenjo komandası ki. Ziyech qapı qarşısına göndərilən top. Yox, təhlükə var amma dəqiq deyil. Zərbə endirmək mümkün oldu. Amma Moreno qapı qarşısında göndərilən top. Qapıya zərbə. Top xətti keçdi. Belə bir qüvvətli zərbə. Sanki qapı yerindən çıxacaqdı amma top xətti keçmədi. Top xətti keçmir. Fasiliyə bir-biri heç yerə yollamağa çox yaxın. İlk yarının hesabı Chelsea 1 Villarreal 0 UEFA Super Kuboku maçı ilk yarı yekunlaşır. Biz də fasiliyə ayrılaq 13-14 dəqiqədən sonra yenidən birlikdə olacaq. Marcos Alonso, Trevor Chalobah, Mateo Kovacic və ayağı sürüşdü. Dia təhlükə yaşana bilər. Qapıya zərbə endirilir. Dirəkdən qayıtdı top. Eduard Mendy səhvə yol vermişdi. Moreno isə topu dirəyə vurur. Bəxti götürmə. Moreno Estupinyan topladı. Qapıya zərbə. Və Eduard Mendy əl oynayır. Hücum davam edəcək. Növbəti ötürmə top Jorginho dəyərə meydandan çıxır. Küncdən zərbə. Bilmir. Gerard Moreno. Dia. Moreno. Və gol. 73-cü dəqiqə. Gerard Moreno hesabı bərabərləşdirir. Bu təzyiqin bir nəticəsi olmalı idi. Düşünürəm ki, olmalı. Müdafiənin arxasına ötürmə. Alonso qapıya zərbə. Top tor çöldən sirkələdi yenə. Dəqiq deyil. İkinci hissə də yekunlaşır, qalib elə müəyyənləşməyib. Hər bir 15 dəqiqədən ibarət olan iki hissə. Və Kai Havertz hücum! Oy-oy-oy! Pulisic! Elə bir şansı qaçırır Chelsea. Kimsə ona mane olmurdu. Bir daha baxırıq. Ara ötürməsi, qapıya zərbə, qapıcı əl oynadı. Əla zərbə, eyni zamanda əla bir seyf. Sergio Asenjo komandasını qoldan xilas edir. Bir daha baxaq episodun təkrarına, fikir verin. Bax, bu episodda səhvə yol vermişdi Pauto. Əlavə vaxtda bitir, 1-1 və görək indi. 11 metrli zərbələr seriyası üçün meydana buraxılan Kepa Arrizabalaga komandasına kömək edə biləcəkmi? Sol ayaq, Havertz və qapıcı Asenjo! Asenjo zərbəni dəf etdi. Gerard Moreno, gol! Top direyə dəyərək tora daxil oldu.
Arrizabalaga, İspanyalı müdafiəçi Azpilicueta və top qapıdadır. Bir ümid verir Chelsea azarkeşlərinə Cesar Azpilicueta. Arrizamendi, Arrizabalaga'ya qarşı zərbə və Arrizabalaga zərbəni dəf edir. Alonso və dəqiq zərbə idi. Qapçını bir tərəfə topu, digər tərəfə göndərdi. Estopinyan və top qapıdadır. Yaxşı allatdı. Arrizabalaga'nı allatdı. Bir pauz ayaqla zərbə endirəcək. Mount zərbə dəqiqdir. Top qapıdadır. Moy Gomez zərbə, zərbə və top qapıdadır. 3-3. Adətən qola nəticələnir. Yenə bir pauza və Jorginho'nun zərbəsi dəqiqdir. Daniel Raba, Raba və gol. Dəqiqdir zərbə. 5 zərbədir. Christian Pulisic və top qapıdadır. Gol olacaqmı? Foyt və top qapıda. 5-5. Futbolçu yerinə yetirəcək. Rüdiger qapçı yerindən tərpənə bilmədi. Albiol qapıya zərbə və Chelsea qalibdir. Chelsea UEFA Super Kubokunun qalibidir tamaşaçılar. Məhz bunun üçün Arrizabalaga buraxılmışdı meydana. Arrizabalaga.